Gəncədə Gəncəni sevməyimin çox səbəbləri var. Gəncəllər birinci nömrədə, Gəncəllər. İkinci növbədə Gəncənin mətbəxi. Üçüncü növbədə havası mükəmməldir. Təmiz hava, ləzzətli. Və bura kimin evi ola bilər? Bura kimin evi, kimlərin evi ola bilər? İndi hamı baxır, fikirləşir ki, ay Allah, görəsən bu hara gedib yenə? Ay Allah, görəsən bu kimin evinə gedib yenə? Hələ birazdan daha bir sürpriz var. Onu təxminən bir neçə dəqiqədən sonra olacaqdır. İndi Günayın öz sürprizləri var efirdən. Mənim də öz sürprizim. Bu kim velosipedidir? Bunu? Uşaqlıqdan sürətləyəm də velosipedi, yəni görürüm. Ya Allah, gəyib girəcəm də hər ibadım canlığa zədəyib, yəni görürüm. Ya Allah. Yox, hə, bacı. Oy! Dayan, dayan, özü gedi bu. Hə, dayan. Hə, axır ki gəldim, mən elə arzulayırdım ki, onların bir ocağı olsun, evi olsun, eşiyi olsun, onların bir yuvası olsun. Və biz bunun üçün çalışırıq da həmişə, həmişə bunun üçün çalışmışıq. Və hal-hazırda çox... Belə deyək ki, arzuladığım, çox xoşladığım, çox istədiyim bir insanın. Salam mələkim, gəlmək olar. Nə tərsiniz? Nə var, nə yox? Gəl, gəl, gəl. Gəl bir öpüm səni. Gəl bir öpüm səni. Bax, Azərlə Sevdanın evi. Ay, maşallah, sizin evinizə gələrmişəm mən. Can. Nə tərsiniz, nə var, nə? Bəh, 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 qız sənə məlli başdı da buralarda, belə deyək, deyək, məskunlaşmısan? Bəli, bəli, zəni. Nətər baxır sənə? Çox yaxşı baxır, çox xoşbəxtəm. Həqiqətən də sizə təşəkkür edirəm, çox, valla. Mən deyirəm ki, Zaur müəllim gələndə deyəcəm ki, ata kimi də siz bizə xoyar dua verdiniz. Hə, mən indi burada, mən gəldim, ürəyim rahat oldu. Ürəyim çox rahat oldu ki, Azərlə Sevda çox mehribandılar, gözəl bir ailə olublar. Allah daim qədim eləsin sizin ailənizi, evinizi həmişə şən eləsin. Bax, bu ocaqda həmişə oturasan, sən də bu ocaqda həmişə olasan. Başa düşdün. Allah sizi xoşbəxt eləsin.